Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində mərkəzi yoldan 200-300 metr içəridə belə bir üç otaqlı həyət hesabı. Hazırda evin həyətindəyik. Yan tərəfində bu həyətidir. Yəni həyəti var, keçməyə, yan tərəf keçməyə həyəti var. Kombi aparat qoymaq yeri var. Həyət daşla döşənib. İki daş hündürlüyündə tikilib. Biz daxil oluruq evin içərisinə. Bura mətbəxidir. Ev iki daşdan tikilib, qubçalıdır. İstipoldur yeri mətbəxin. Bura bir otaqdır. Kombi aparatı qoymaq üçün yeri var dedim. Bu da kombi sistemləri qoşulub. Bu döşəməsi laminatdır. Bu ikinci otaqdır. Bu sanitar qovşağıdır. Bu da üçüncü otaqdır. Start qiyməti 73 manatdır. Cüzi endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Dediyim ki, ev qubçalıdır. Yəni diqqətinizə çox sağ olun. Kanala abunə olmağı unutmayın.